Sen burada... ...işe göre geldin sen. Küsürsen... ...niye beni bu kadar kınıyırsan Murat? Öyle danışırsan göğe bu işlerde tekçe benim günahkar. Bilce bileydin. Nece isteyirim bir yerde ola. Sen de işinle meşgulsan bütün yüreğini vermişsen ona. Ama ben sana bir söz demirəm, hiç vaxt da demərəm Murat. Sen se istiyorsan beni evde oturdasan. Beni de başa düşme Murat. Bu söhbətin axırı yoxdur, ara yerdə qanımız qaralacaq. Onu düz dedin. Bir sualıma da cavab ver qutaraq. Dünya görüşləri müxtəlif olan iki adam bir-birini sevə bilər? Bilirəm nə demək istəyir. Geç-geç görüşürüm. O istəyir mən həmişə yanında olum, hər gün, hər saat. İstəyir qulluğunda durum. İstəyir biz deyil işin ola hamı kimi. İşdən gələndə arvadı qabağına çıxsın, çay çörəyini versin, güzəşlərdən bezmişim. Güzəş deyəndə nə güzəşdi? Hər halda ya o, ya mən geri həyata baxışımızı dəyişək. Bu illərin içində mən də qocaldım zaman. Sənsiz nə mənim? Yaman çok çekiyorsun. Anan necə? Necə olacaq? Gözü yoldadır, gözləyir nə vaxt gəlini təşrif buyuracaq. Ayıq ol, arvad bir həftə səni buradan buraxmayacaq. Elə durub oturub, hey sənin fikrin eləyir. Deyir, ac qaldı, susuz qaldı. Ürəyi yanır. Anadır da.